Tərtərdə sahələrdən toplanan pambığın ilkin emalı prosesi aparılır. Qəbul məntəqələrinə təhvil verilən məhsulun keyfiyyətinin yüksək olduğu bildirilir. Emala göndərilən pambıq burada bir neçə mərhələdən keçirilir. Bizdə pambıq elektron qapandı, qəbul edilir. Qəbul edilən sonra təyyələrə yığılır, öz sortları ilə asılır. Yığılandan 10-15 gün sonra qurutucu aparat, əvvəl yığılır, yığılanda qurutucu aparatlar qoyulur. Tam pambıq orada yetişəndən sonra veririk emala. Tərtərdəki pambıq təmizləmə zavodundan bildirilir ki, məhsulun çeşidlənməsində müasir texnologiyadan istifadə edilir. Burada pambıq çiçdən ayrılır, preslənir və nəmliyi ölçülür. Əldə olunan mahlıc Respublikanın bəzi rayonlarındakı istehsal müəssisələrinə göndərilir. Mahlıc öz Respublikamızda fabriklərə göndərilir. Bu fabriklərdə də İp toxunulur, parça toxunulur. Mütəxəssislər bildirirlər ki, gələn ildən etibarən ölkəmizdə mahlıcı olan tələbat bütövlükdə yerli məhsul hesabına ödəniləcək. Mütəxəssislərin fikrincə, mahlıcın hətta xaricə ixrac edilməsi də mümkün olacaq. Elnar İbrahimova, Daşqın Abdullayev, Ramin Ələsgərli, Tərtər.